Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Ukrayna Silahlı Qüvvələri Rusiya ordusunun nəzarətində olan Xerson vilayətinin Novayakovka şəhərində hərbi bazaya hücum edib. Yeni xəbər verir ki, Ukrayna ordusunun Hamas raketləri ilə indirdiyi zərbə Rusiya generalını və daha 5 zabitini məhv edib. Eyni zamanda 150-yə yaxın Rusiyalı hərbiçi öldürülüb, bir neçə bölmə məhv edilib. Biləsuvar rayonunda ölümlə nəticələnən ağır yol qəzası baş verib. Xəbər verir ki, hadisə Biləsuvar Bəhram Təpə avtomobil yolunun rayonun Səmədabad kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, həmin kənd sakini 1979-cu il təvəllüdlü Quliyev Emin Baxışoğlu idarə etdiyi Kia Rio markalı minik avtomobilinə aşırıb. Qəza nəticəsində sürücü və onun sərnişini Vərdə rayon sakini